Ramana məscidində niyə farsça azan verilir? Bakının Ramana qəsəbəsində sütçülük adlanan ərazidə yaşayan bəzi sakinlər redaksiyamıza müraciət edərək kənd məscidində farsça azan verilməsinə etiraz edirlər. Sakinlərin dediyinə görə 15 əsrdir ki azan Peyğəmbərə Quranın nazil edildiyi dildə ərəb dilində oxunub və onlar azana farsça kəlamları əlavə etməyi heç cür anlaya bilmirlər. Bir halda ki o məntəqədə farslar yaşamırsa, farsça bilən belə yoxdursa, Allah kəlamına farsça mətnləri qatmağın nə mənası var? Sakinlər bu haqda Qafqaz Müsəlmanları İdarəsindən münasibət istəyirlər. Bu haqda əlaqədar qurumların fikrini əks etdirməyə hazırıq. Ve şu yemal